Salam değerli dostlar, hoş gördük sizleri. İlçin Toyuq Həvəskarı kanalına hoş gelmişsiniz. Ve sezonun ilk kürt yatan toyuğu öz balalarını çıxartdı. Ve bugünkü videoda onu bölüşmək istəyirəm sizinle. Ve ben artık onların ikinci günleridir. Kürt toyuğumuz çok güzel maşallah analık eləyir cücələrlə. Çoxusu boş çıxdı dostlar. Çoxusu boş çıxdı yumurtaların bir neçəsini də elə çıxmamışdan qabaq yumurtaları qırıb yedi. Vitaminli su koymuşam qabaqlarına. Belə dostlar. Bunların içinde de dostum veren yumurtalardan koymuştum. Ayağı tüklü var. İki tane cücəmiz. İnşallah sağ salamat büyüsün bunlar da. Yemlerine de vitamin katmışam. Belə dostlar, bugünkü videonu belə qısa tuturam. İstədim kürt toyuğumuzun çıxartdığı cücələrlə videosunu sizlərlə bölüşüm. Kanala dəstək olalım. Like edək, abone olaq. Baxıram, baxış sayına görə abunəçiləri çox azdır. Xahiş olunur, baxış baxanlardan bir zəhmət kanalımıza abunə ol butonuna da basardı. Ödənişsiz xidmət, abunə olaq dostlar, kanalımız tezliklə böyüsün, fərqli, maraqlı videolarımızın davamı gələcək. Çox sağ olun.